Salam kanalın için efirinde mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. İsmailı şəhəri 3 nömrəli məktəb liseyin tarix müəllimi baş leytinant Famil Əhmədzadə Tərtərin Talış Suqovşan kəndləri istiqamətlərində gedən döyüşlərdə qəhrəmanlıq göstərərək şəhid olub. Təhsil Nazirliyindən verilən məlumata görə o 1997-ci ildən sözü gedən məktəbdə pedaqoji fəaliyyətlə məşğul olub. Əhmədzadənin təşəbbüsü ilə məktəbdə tarix diyarşünaslıq muzeyi yaradılıb, işlədiyi müddətdə öz savadı, mədəniyyəti və istedadı ilə şagirdlər, müəllimlərin bir sözlə hər kəsin sevimlisi olub. Allah rəhmət eləsin. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Türkiyə Böyük Millət Məclisinin Azərbaycana hərbi qüvvələr göndərilməsi ilə bağlı qəbul etdiyi qanunu imzalayıb. Azərbaycan ordusu ərazi bütövlüyünün təmin edilməsi istiqamətində böyük uğur əldə edib Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan bəyanata görə Rusiya və Türkiyə arasında atəşkəsin monitoring mərkəzinin yaradılması qərarı alınıb. Türkiyə hər zaman Azərbaycanın yanında olub və bundan sonra da olmağa davam edəcək. Türkiyənin Azərbaycana verdiyi dəstək Azərbaycanın suverenliyinin qorunması üçün beynəlxalq hüquqa əsaslanır deyə Rəcəb Tayyib Erdoğan bildirib. Qeyd edək ki, layihə parlamentin dünən keçirilən iclasında müzakirəyə çıxarılıb və qəbul edilib. Qanun əsasən Türkiyə hərbiçiləri bir il müddətində Azərbaycandakı Rusiya-Türkiyə birgə monitoring mərkəzində fəaliyyət göstərəcəklər. Rusiya sülh məramlarından ibarət daha bir karvan Qarabağa yollanıb. Bu barədə RİA Novosti məlumat yayıb. Hərbiçilər və hərbi texnika IL-76 təyyarələri ilə Ermənistanın Erebuni aerodromuna daşınıb. Avadanlıqları boşaltdıqdan sonra karvan İrəvandan Xankəndinə yollanıb. Hərəkətin təhlükəsizliyi hərbi polis tərəfindən təmin edilib. Ermənilər tərəfindən girov götürülən Dilqəm Əsgərov və Şahbaz Quliyevin hazırda harda saxlanıldığı məlum olub. Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov bu barədə məlumat yayıb. Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşlarının Kürdoğluna verdiyi məlumata görə Dilqəm Əsgərov oğurlanaraq Qorisə aparılıb. Daha sonra isə Şirak vilayətindəki həbsxanaya aparılıb. Xatırladaq ki, 2014-cü ilin iyun ayında Rusiya vətəndaşı Dilqəm Əsgərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurdlarını ziyarət etmək istəyərkən Ermənistan əsgərləri tərəfindən girov götürülüblər. Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllələnərək öldürülüb. Həsən Həsənovun meydi düşməndən alınaraq Bakıda dəfn edilib. Dağlı Qarabağda Dilqəm Əsgərov və Şahbaz Quliyev üzərində qanunsuz məhkəmə qurulub. Məhkəmənin qərarı ilə Dilqəm Əsgərov ömürlük, Şahbaz Quliyev isə 22 il müddətinə azadlıqdan məhrum edilib. Prezident İlham Əliyev, Əhməd Bəyli, Füzuli və Şuşa avtomobil yolunun layihələndirilməsi və tikintisi ilə bağlı tədbirlər haqda sərəncam imzalayıb. Sərəncam əsasən uzunluğu 101,5 km olan Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolunun layihələndirilməsi və tikintisi üçün 2020-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Prezidentin ehtiyat fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 50 milyon manat ayrılıb. Sərəncamda Nazirlər Kabinetinə, Maliyyə və İqtisadiyyat Nazirliyinə müvafiq tapşırıqlar verilib. İnşa olunacaq yolun geniş olması planlaşdırılır. 3 gediş və 3 gəliş olmaqla 6 hərəkət zolağından ibarət olacaq. Yolun əsas hissəsi 4 zolaqlı olacaq. Kənar 2 zolaqlar isə geniş xidməti yol olacaq və xüsusi texnikaların ağır yük avtomobillərinin hərəkəti üçün nəzərdə tutulur. Ölkə başçısının xüsusi tapşırığı əsasında yolun tam olaraq 1 il yarım müddətinə hazır olub təhvil verilməsi planlaşdırılır. Cənnət məkan musiqi beşiğimiz olan Şuşa gələn il Türk Vizyon yarışmasına ev sahibliyi edəcək. Bu barədə TMB yayım şirkəti məlumat yayıb. Vurğulanıb ki, müsabiqənin ev sahibi Azərbaycan, Şuşa şəhəri olacaq. Xatırladaq ki, müsabiqə ilk dəfə 2013-cü ildə Əskişəhərdə keçirilib. İlk qalib Azərbaycandan Fərid Həsənov olub.
Ermənistan 2-ci Qarabağ müharibəsində itkin düşən hərbiçilərini İranda axtarmağa başlayıb. Ermənistanın Müdafiə Nazirliyi İran İslam Respublikası ərazisində olan hərbiçilərinin sayını bilmir. Sputnik Armeniya xəbər verir ki, bunu Ermənistan Müdafiə Nazirliyinin sözçüsü Şuşan Sipyan bildirib. Məlumata görə Azərbaycanın əvvəllər işğal altında olan ərazilərində Ermənistan ordusunun hərbiçiləri və əsgərləri xidmət edib. 44 günlük döyüşlərdə onların bir qismi itkin düşüb. Həmin əsgərlərin valideynləri övladlarının İran ərazisinə keçdiyini ehtimal edirlər. Nazirliyin nümayəndəsi bildirir ki, məsələnin araşdırılması üçün İrana müraciət ediblər. Ancaq İran İslam Respublikası ərazisinə erməni hərbiçilərinin keçməsi barədə yayılan məlumatları təsdiqləməyib. Ermənistanın paytaxtı İrəvan şəhərində kütləvi etiraz aksiyası başlayıb. Erməni kivləri xəbər verir ki, bir qrup vətəndaş Milli Məclisin girişində etiraz aksiyası keçirərək deputatların baş nazirin istefası tələbinə qoşulmalarını tələb ediblər. Həmçinin də vətəndaşlar ölkəni bu vəziyyətə gətirən hökumət şüarları ilə etirazlarını bildiriblər. Hüquq müdafiəçisi Oqtay Gülalıyev koronavirusa yoluxub. Bu barədə onun yaxınları məlumat verib. Yaxınlarının sözlərinə görə noyabrın 16-sında Gülalıyevin səhhəti pisləşib, nəfəs darlığı yaşayıb, qızdırması qalxıb. Bundan sonra ondan koronavirus testi götürülüb və nəticəsi pozitiv çıxıb. Hal-hazırda ev şəraitində müalicə alan Oqtay Gülalıyevin səhhətinin yaxşılaşdırılması ilə bağlı Təbib və Heydər Əliyev fondu tədbirlər görür. Bakı şəhərinin rayonları üzrə koronavirusa yoluxma halları ilə bağlı yeni statistika açıqlanıb. Bu barədə məlumat koronavirus.info.az saytında yerləşdirilib. COVID-19-a yoluxmanın yayılmasına görə paytaxtın Binəqədi rayonu 14,7% ilə ilk yerdədir. Belə ki, koronavirus testi müsbət nəticələnmiş paytaxt sakinlərinin 12,7% Xətai, 11,6% Yasamal, 11,3% isə Sabunçu rayonunun payına düşür. Bundan başqa paytaxtda koronavirusa yoluxanların 8,4% Suraxanı rayonunda, 8,3% Nəsimi rayonunda, 8% Nərmanov rayonunda, 7,3% Nizami rayonunda, 6,3% Qaradağ rayonunda, 6,3% Xəzər rayonunda, 4,8% Səbail rayonunda yaşayanlardır. Bakının Səbail rayonunda yenidən torpaq sürüşməsi baş verib. Hadisə Səbail rayonu Badamda şosesinin ətrafındakı yamacda qeydə alınıb. Yamacda baş verən sürüşmə nəticəsində torpaq axını aktivləşib. Torpaq axını yola tökülüb. Xatırladaq ki, ərazidə bundan əvvəl də sürüşmə halları olub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.